Heç bir siyasətdən dəxil olmayan adamdır. Bax, biz cəfəçi ailəsiyik. Heç birimiz onu tanımır. Adam futbolu özünə həsr eləmiş adamdır. Vətəndaş kimi ailəyə də bir dəfə miting edir. Atası, qardaşları həmişə mitingdə olmuş adamlar, amma bu heç vaxt olmuyor. Bir dəfə bu vətəndaş kimi özünü hiss edir ki, Qarabağ üçün mən də gedim. İndi gedib adamı koronavirus yaymaqda ittiham edirlər. Bu günə qədər adamda koronavirus yoxdur. Nə qədər dəhşətli bir şey. Sonra da durub sual verirlər ki, bu cəmaat niyə bizə belə nifrətlə baxır? Niyə bu sorğularda bu millət deyir ki, 90% bilirsiniz nə deyir? Deyir ki, əgər bu ölkədə hökumət müxalifəti, azad mətbuatı məhv eləmək üçün göstərdiyi səyi Qarabağ probleminin həllinə yönəlsəydim, deyəcək həll eləmişdim. Axırıncı sorğuda millətin 67% deyir ki, maaşımın artmağında yox, nə bilim, hansısa bir şəxsi həyatımla da bağlı, hansısa belə əl çatmaz bir arzumu da yox. Məhz bu hakimiyyətin getməyi mənim həyatımın ən böyük arzusudur. Səhər durum yuxudan və görüm ki, bu hakimiyyətdən bu xalq qurtulub, mənim ən böyük arzumdur. Görün, hara gətirib çıxardıblar insanları. Bax, gözümüzün qabağında Fuad bəyə yaşatdıqları bu cür savadlı adam yeri gəlmişdən çox gözəl bir kitab tərcümə edib, böyük düşüncə oxudum və təbrik edirəm. Seçimin də gözəldir. Yəni, indi o bir məsələ ki, orada oturub boş keçirməyib vaxtını ingilis dilindən gözəl bir əsəri tərcümə edib. Amma sadə bir əsəri yox. Yenə də orada da, həbsxanada fikir verin, nəyi tərcümə edib? İnsanlara böyük düşünməyi təlqin edən, uğur qazanmağın elmi yollarını müəyyənləşdirən və necə eləyəcəksən ki, məqsədinə nail olacaqsan, o barədə bir kitab yazıb qoyub ortalığa. Ümid edirəm ki, Azərbaycanda çox adam bunu tapıb oxuyacaq. Çox yaxşı kitabdır, onu da təbrik edirəm. Bu cür savadlı bir adam, ailəsinə baxan, ailə candı, tək başına işləyib, böyük bir ailəni saxlayan bir adam. Niyə görə bu əziyyəti çəkməliydi? Belə bir intellektual gənc. Niyə görə ömrünün ən mənalı 4 ilini gedib o həbsxanada yaşamalıydı? Nəyə görə? Kim bunun cavabını verəcək? Verəcəklər. Mütləq verəcəklər cavabını. Hamısının. Bax, o Asif Yusiflinin, Qarabağ qazisinin növbəti həbsinə görədir. Məhməd İbrahimin 3-cü həbsinə görədir. Fuad Qəhrəmanlıya verilən işkəncələrə görədir. Hamısının. Ayaz bəyə, Bəxtiyar bəyə, Ramid bəyə, Seymur bəyə, Babək bəyə, Salih bəyə. Hamısına elədiklərinə görə cavab verəcəklər. İndi Paşa bəyin məhkəməsi oldu. 4 il yarım. Nəyin üstündə? Mənə İctimai əsaslarla sürücülük edir. Bu qədər vicdansızlıq olar mı? Bu qədər də insanlar Allah unudar, mütləq yad uza salacaq onun varlığı. Mütləq bunların hamısının cavabı veriləcək. Nə Azərbaycan xalqı, nə Allah bağışlamaz bu qədər haqsızlıqları. Bu zaman gəlib keçəcək. Bu zaman gəlib keçəcək. Bunlar hamısı bizim tariximizdə şərəfli mübarizə tarixi kimi qalacaq. Fuad bəyə hər şey görə təşəkkür edirəm, həm də ona görə ki, bizim hərəkatçı dostumuzu, köhnə cəbhəçi dostumuzu qaytardı bizə. Deməli, Fuad bəy cəbhəçi ailəsində dünyaya gəlib. Zəfər bəy, biləsiniz ki, xalq hərəkatının öncülərindən Salyanda, Evsidə hökumətində icra başçısının marini işləyib. Çox ləyaqətli bir dostumuzdur, sabahlı, əqidəli, hər tərəfli. Amma müəyyən səbəblərdən aralanmışdı xalq cəbhəsindən. Fuad bəy onu məcbur elədi ki, gəl yerini doldur. İndi də Zəfər bəy deyəsən artıq çox ciddi şəkildə könül verib hüquq müdafiəçiliyinə. Və ümid edirəm ki, Zəfər bəy, Fuad bəy çıxdı da bu iş bitdi olmayacaq da. Orada qalanların hamısı yaşına görə ya Səməd övlad ya qardaş qismindədirlər. Ona görə o hüquq müdafiəçilik işi ilə davam edəcək. Hər bir nahaqdan həbs olunan insanımız, dostumuz, əqidədaşımız azadlığa çıxacaq və ən əsası bu mübarizədə Azərbaycan azadlığa çıxacaq. Bu işin mütləq bir sonu olacaq. Heç kimin buna şübhəsi olmasın. Bax, necə Fuad bəylə bağlı bu qaranlıq, şükür ki, işıqlıqla, aydınlıqla əvəzləndi. Azərbaycan üçün də bu qaranlıq bitəcək. Azərbaycan aydınlığa çıxacaq. Azərbaycanda da çox böyük xalq hərəkatı olacaq, Azərbaycan xalqı da azadlığına qovuşacaq və indi çəkilən əziyyətlərin heç biri də, belə deyək, mənasız deyil. Hamısı toplanır bunların hamısı. Bax, gözümüzün qabağında indi bir siyasi məhbus ailəsi. Başdan ayağa, bugün yazmışdılar,
Nigar xanım özü siyasi məhbus. Siyasi məhbusun qızı, siyasi məhbusun həyat yoldaşı. Demək, indi Tofiq bəyin orada yaşadıqları, Seymur bəyin yaşadıqları. Bunlar hamısı, bunlar hamısı toplanır əlbəttə bu enerji. Bunların hamısı toplanır, bunlar heç bir əvəzsiz qala bilməz. Bunların hamısının cavabı verilməlidir və veriləcək. Yerə gəlmişsən, Tofiq bəy məhkəmədə də görürsünüz necə igidliklə mübarizə aparır. Hər cür xoş sözlərə layiq bir qəhrəman da adam. O qəfəsdə də azadlıqda, nisbi azadlıqda olan adamlardan özünü azad hiss edir. Rejimin ifşası bir gündə dayandırmır. Və bunların hamısı nəticə verəcək. Mütləq nəticə verəcək. Mütləq Azərbaycanda haqq yerini tutacaq. Mütləq Azərbaycan haqq elədiyi azadlığa qovuşacaq. Sağ olun. Minnətdar. Nəsə əlavəniz var, Fad bəy sizin? Bir daha bir dəfə. Yəni, yüksək səsdən zəhmət olmasa. Hər günlə, hər çıxışla partiyanın ümumilikdə istəyir, səsləndirdiyi rəsmi bəyanatlar olsun, partiyanın mətbuat xidməti. İstərsə də partiya rəhbərliyinin ayrı-ayrı funksionerlərin bəyanatları olsun. Bir daha insanı düşünməyə, əmin olmaq əsas verir ki, məhz bu düşərgənin istiqlaliyyət əsgəri olduğumuza görə qürur duymağa dəyir. 4 il bundan öncə yenə deyirəm, hansı əhval ruhiyyə ilə, hansı ideya, prinsiplərlə məhbəsə girmişdimsə, ondan 2 qat artıq, amma eyni ideyalarla, eyni hədəflərlə yolumuza davam edir. Mübarizanın haradasa mənim şəxsi mübarizanın kəsildiyini düşünmürəm. 4 il ərzində bir gün belə olsun, özümüzdə, ideyamızda yanılmamışam. Başda Əli bəy olmaqla məhbur fikri mənə təlqin eləməyi bacaran bütün əqidə yoldaşlarımın minnətdarlığını bildirir. Çox sağ olun. Əli bəy, imdad.